Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin Prezidenti Şeyx Məhəmməd bin Zayed Əl Nahyanın dəvəti ilə yanvarın 15-də Birləşmiş Ərəb Əmirliklərinə işgüzar səfərə gəlib. Əbu Dabi Prezident Havalimanında dövlətimizin başçısının şərəfinə fəxri qaraul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin Ədliyyə Naziri Abdullah bin Avad Əl Nüeymi və digər rəsmi şəxslər qarşıladılar.